Sumqayıtın Kimyəçi Mədəniyyət Sarayında 20-ci əsr Azərbaycan aşıq poeziyasının görkəmli nümayəndələrindən biri. Əməkdar incəsənət xadimi Aşıq Şəmşirin 125 illiyi münasibəti ilə tədbir keçirilib. Tədbir Aşıq Şəmşirə həsr olunmuş filmin nümayişi ilə başladı. Sumqayıt Şəhər İcra Hakiminin birinci müavini Teymur Səmədov bildirdi ki, Aşıq Şəmşir Azərbaycanın çoxəsirli şifahi sənət ənənlərini layiqincə davam etdirərək meydana gətirdiyi rəngərəng poetik bədii nümunələrlə milli folklor xəzinəsini daha da zənginləşdirmiş görkəmli söz ustadıdır. Vurğuladı ki, saz mədəniyyəti Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın səyi və dəstəyi nəticəsində UNESCO-nun qeyri-maddi və mədəni irsinə daxil olub. Aşığın nəvəsi Milli Məclisin deputatı Cavid Qurbanov söz sənətinə göstərilən dövlət qayğısından danışaraq qeyd etdi ki, qədim saz havalarının və dastanların mahir ifaçısı kimi tanınan il sənətkarı daim vətən torpağına bağlı olub. Yaradıcılığı boyunca xalqın duyğu və düşüncələrini, yüksək mənəvi keyfiyyətlərini və təbiət gözəlliklərini məhəbbətlə tərənnüm edib. Dədə Şəmşir qələmə aldığı əsərlərdə Kəlbəcər ədəb mühitini, eləcə də yazılı və şifahi poeziyamızın ən vacib cəhətlərini ustalıqla mənimsəyən söz sənətkarı kimi öz məktəbini yaradıb. Yubiley gecəsində tanınmış aşıqların ifasında söz ustadının qələmə aldığı qoşma, gəraldı, təcnis, bayatı, qəzəl və müxəmməslə səsləndirilib. Sumqayıt Dövlət Dram Teatrının aktyorlarının ifasında Aşıq Şəmşirin həyatının maraqlı məqamları səhnələşdirilərək tədbir iştirakçılarına təqdim olunub. Samir Səfərov, Rövşən Ağalar, Orxan Qasımlı, Pərvanə İmanova xəbərlər.